Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Dövlət Sosial Müdafiə Fondunun sədri Himalay Məmişov kirayədə qalan şəxslərin sosial yardım almaq prosedurundan danışır. Sfera AS xəbər verir ki, o, 2021-ci ilin yekunlarına dair mətbuat konfransında kirayədə qalmağın şəxslərin sosial yardım almasına maniyə olmadığını bildirib. Onun sözlərinə görə, vətəndaş sosial yardım almaq üçün müraciət edərkən kirayə qalmağı ilə bağlı məlumatları fonda təqdim edir. Bundan sonra kirayə xərcləri də həmin vəsaitə əlavə olunur. Vətəndaşa qarşı kobud rəftar edən polis kapitanı İlkin Süleymanov vəzifəsindən azad olunub. APA-nın məlumatına görə bununla bağlı Daxili İşlər Naziri Vilayət Eyvazov əmr imzalayıb. Əmrə əsasən Binəqədi rayon polis idarəsinin 4-cü polis şöbəsinin əməliyyat müvəkkili İlkin Süleymanov Daxili İşlər orqanlarından xaric edilib.